İyunun 3-də Bakıda Dünya Azərbaycanlılarının 4-cü qurultayı başlayıb. Prezident İlham Əliyev qurultayın açılış mərasimində iştirak edib. Dünya Azərbaycanlılarının 4-cü qurultayının açılışı münasibətilə təbriklərini çatdıran Prezident İlham Əliyev bu qurultayın soydaşlarımızın birləşməsi üçün mühüm addım olduğunu bildirdi. Dünya Azərbaycanlılarının həmrəyliyinin hər zaman diqqət mərkəzində olduğunu deyən dövlətimizin başçısı Ulu Öndər Heydər Əliyevin bu sahədəki xidmətlərindən danışdı. Ümummilli liderin uzaqgörənliyi sayəsində hər il minlərlə gəncin SSR-in müxtəlif şəhərlərinə göndərilərək ali məktəblərdə oxuduqlarını, bunun da sonrakı dövrdə diaspora fəaliyyətinə mühüm töhfə olduğunu deyən Prezident İlham Əliyev, Məhz Heydər Əliyevin təşəbbüsü ilə 31 dekabrın Dünya Azərbaycanlıların həmrəylik günü elan olunduğunu, ölkəmiz müstəqillik qazandıqdan sonra diaspora quruculuğunun daha da sürətlə aparıldığını bildirdi. Hazırda dünyada 462 diaspora təşkilatının fəaliyyət göstərdiyini, diaspora qurumlarının daha da gücləndiyini deyən dövlətimizin başçısı çıxışında gələcək fəaliyyətlə bağlı fikirlərini bölüşdü. Azərbaycanlılar tarixi vətənlə əlaqələri kəsməməlidir. Soydaşlarımız yaşadıqları ölkələrin ictimai-siyasi həyatında daha fəal olmalıdır deyən Prezident İlham Əliyev, diaspor təşkilatları arasında əlaqələndirmə işinin aparılmasının, birlik və həmrəyliyin əldə olunmasının vacibliyini vurguladı. Biz bir məqsədə qulluq edirik. Biz hamımız istəyirik ki, Azərbaycan daha da güclənsin və hamımız istəyirik ki, xaricdə yaşayan azərbaycanlılar rahat yaşasınlar, yaşadıqları ölkələrdə yüksək mövqelərə malik olsunlar və Azərbaycanı ləyaqətlə təmsil etsinlər. Diaspor təşkilatları ilə dövlət orqanları, həmçinin səfirliklər arasında əlaqələrin daha da gücləndirilməsinin əhəmiyyətinə toxunan Prezident İlham Əliyev son illərdə ölkəmizdə gedən inkişaf proseslərindən də danışdı. Siyasi, iqtisadi və digər sahələrdə aparılan islahatların artıq öz bəhrələrini verdiyini dedi. Ölkəmizdə ictimai sabitliyin və iqtisadi inkişafın təmin edildiyini bildirən Prezident İlham Əliyev Azərbaycanın yürütdüyü xarici siyasətin də uğurlu olduğunu dedi. İndi dünyada ölkəmizin 92 diplomatik nümayəndəliyinin və 62 səfirliyinin fəaliyyət göstərdiyini bildirdi. Dövlət başçısı soydaşlarımızı yaşadıqları ölkələrdə yerli özünə idarəetmə orqanlarında və mətbuatda fəal olmağa çağırdı. Bunun Azərbaycan həqiqətlərinin müxtəlif ölkələrin ictimai dairələrinə çatdırılması baxımından əhəmiyyətli olduğunu dedi. Müstəqilliyin ilk illərində üzləşdiyimiz problemlərdən, xüsusilə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən danışan Prezident İlham Əliyev tarixi Azərbaycan torpaqlarında məskunlaşan ermənilərin keçmişi saxtalaşdırdıqlarını, qədim Azərbaycan toponimlərini dəyişdiklərini bildirdi. Ermənistanın işğalçılıq siyasəti nəticəsində ərazilərimizin 20%-nin zəbt olunduğunu, 1 milyondan çox insanın məcburi köçkünə çevrildiyini, Xocalı soyqırımının baş verdiyini diqqətə çatdırdı. Bu məsələlərdə informasiya mənbələrinin genişləndirilməsinin, diasporanın internet və yazılı mətbuat resurslarından daha geniş yararlanaraq münaqişə ilə bağlı həqiqətlərinin geniş miqyasda yayılmasının zəruriliyinə toxunan dövlətimizin başçısı son aprel döyüşlərində ermənilərin yalan informasiyaya əl atmaq niyyətlərinin puça çıxdığını, aprel döyüşlərinin Ermənistanın növbəti təxribatı olduğunu, Azərbaycan ordusunun onlara layiqli cavab verərək düşməni yerində oturtduğunu bildirdi. Ağdərə, keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin inzibati, ərazisi, Füzuli və Cəbrayıl rayonlarında 2000-dən çox hektar işğalçılardan azad edilib. Ondan bir neçə dəfə böyük əraziyə hal-hazırda Azərbaycan ordusu nəzarət edir. O ərazidə erməni ordusu tərpənə belə bilmir. Prezident İlham Əliyev dedi ki, Ermənistan prezidenti bu yaxınlarda Avrasiya İqtisadi İttifaqının zirvə görüşündə yalan danışaraq bildirib ki, Qondarma Dağlıq Qarabağ ordusu vəziyyətə nəzarət edir və Azərbaycan döyüşlərin dayandırılması ilə bağlı güya Rusiyadan xahiş edib. Bu iddianın tamamilə cəfəngiyyata sökəndiyini deyən Prezident İlham Əliyev, Dağlıq Qarabağ ordusunun bir mif və ermənilərin beynəlxalq ictimaiyyəti çaşdırmaq üçün atdığı addım olduğunu konkret faktlarla əsaslandırdı. Əslində isə atəşkəsin bərpa edilməsi ilə bağlı Ermənistanın xahişi Rusiyanın baş qərargah rəisi və dövlət başçısı tərəfindən Azərbaycana təklif olunub. Aprel döyüşləri bir daha Azərbaycanın qüdrətini göstərdi, ordumuzun gücünü göstərdi. Xahiş edirəm ki, bütün dünya Azərbaycanlıları tərəfindən bizim qəhrəman hərbçilərimizi salamlayaq. Ordusuna.
Yaşasın Azərbaycan! Qeyd edək ki, 2 gün davam edəcək Dünya Azərbaycanlılarının 4-cü qurultayında 49 ölkədən 500-dən çox diaspor nümayəndəsi və qonaq iştirak edir. Qonaqların içərisində xarici ölkələrin Azərbaycana dost münasibəti ilə tanınan nüfuzlu siyasətçiləri, ictimai xadimləri, elm adamları və bir neçə ölkənin yüksək vəzifəli şəxsləri, parlament üzvləri də var. Xaricdən dəvət edilən qonaqlarla yanaşı qurultayın işinə Azərbaycanın müxtəlif dövlət və hökumət strukturları, qeyri-hökumət təşkilatları, elm, təhsil, mədəniyyət və digər yaradıcı qurumların, siyasi partiyaların təmsilçilərindən ibarət 360 nəfərlik nümayəndə heyəti də qatılıb. Qurultayda diaspor rəhbərləri müasir dövrdə informasiya müharibəsi, bu sahədə yeni fəaliyyət mexanizmlərinin tətbiqi, Azərbaycan diaspor hərəkatında gənclərlə bağlı yeni strategiyanın hazırlanması, yeni qlobal iqtisadi tendensiyalar fonunda lobbi quruculuğu, cəmiyyətə inteqrasiya, siyasi həyatda iştirak və digər bu kimi əhəmiyyətli mövzularda fikir mübadiləsi apararaq rəy və təkliflərini səsləndirəcəklər. Dünya Azərbaycanlıların 4-cü qurultayında prioritet məsələlər Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması sayəsində qarşıda duran vəzifələr, təbliğat işində müasir metodların və informasiya texnologiyalarının tətbiqi, soydaşlarımızın hüquq və azadlıqlarının qorunması istiqamətində mövcud olan problemlər və onların həlli yolları, eləcə də digər məsələlər olacaq. Xatırladaq ki, Dünya Azərbaycanlıların 1-ci qurultayı ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə 2001-ci ildə 2-ci qurultay prezident İlham Əliyevin sərəncamına əsasən 2006-cı ildə 3-cü qurultay isə 2011-ci ildə Bakı şəhərində baş tutub.